Dünyanın ən balaca nağılları ilə uşaqlara böyük həqiqətləri necə öyrətmək mümkündür? Balaca uşaq gözü ilə də bütün dünyanı görmək olar. Ateşim var, külüm yox, bülbül oldum, külüm yox. Yarı zarafat, yarı ciddi verin bu sualı. Nağılın üst qatı sizcə daha maraqlıdır, yoxsa alt? Hər qatın öz oxucusu var. Niyə gülümsəyib, baxdın ay çiçək? Azərbaycan ədəbiyyatı sizcə hələ də Cırtdan və Məlik Məmməddə ilişib qalıb, yoxsa? Onlar bizim kökümüzdür, onlar bizim ruh mənbəyimizdir. Bizdə biraz özünü təqdim, özünü ifadə, həmişə elə bir arxa qapıda qalır.